Bakıda 32 naməlum şəhidin məzarı açılacaq. Əsər və etkin düşmüş kirov götürülmüş vətəndaşlarla əlaqədər Dövlət Komissiyası naməlum şəhid məzarları ilə bağlı eskumasiya və tibbi genetik ekspertizanın aparılması üçün Baş Prokurorluğa müraciət edib. Respublika Hərbi Prokurorluğunun təqdimatı əsasında 1-ci Şəhidlər xiyabanında tanınmadan dəfn edilən 23, 2-ci Şəhidlər xiyabanında isə 9 şəhid məzarından meydan qəbirdən çıxarılmasına Bakı Hərbi Məhkəməsi qərarı lar qəbul edib. Prokurorluq əməkdaşları tərəfindən məhkəmə tibbi kriminalistik ekspertin iştiraki ilə müvafiq nümunələrin götürülməsi təmin edilib və hazırda Respublika Hərbi Prokurorluğu və aidiyyəti ərazi prokurorluqlarının iştiraki ilə zəruri tədbirlər həyata keçirilir.